Gününüz xeyirli olsun uşaqlar. İndi sizinlə 6-cı sinif təbiət dərsliyinin ikinci hissəsinin ilk ümumiləşdirici tapşırıqlarının izahını vermiş olacağıq. İndi isə keçək birinci suala. Birinci sualda bizdən soruşur ki, səs ilə əlaqədar hansı fikir yanlışdır? Yanlış olanı seçməliyik. Deməli, A variantını oxuyaq. Səs mühitdəki zərrəciklərin rəqsi hərəkəti nəticəsində yayılır. Doğrudur. Səsin gürlüyü mənbəyə verilən enerji ilə əlaqədardır. Doğrudur. Hava zərrəciklərinin mənbədən çıxıb qulağımıza çatması nəticəsində səsi eşidirik. Gözləyək. D variantı kosmos və ay kimi havasız mühitlərdə səs yayılmaz. Doğrudur, çünki vakuum şəraitidir. Fikir verin, hava zərrəciklərinin mənbədən çıxıb qulağımıza çatması. Axı elə deyildi, səs zərrəcikləri idi. Yəni hava zərrəciklərinin mənbədən çıxmışdı ki, səs çıxırdı mənbədən və hava zərrəciklərini hərəkət etdirib qulağımıza çatan o idi. Ona görə yanlış olan burada C variantıdır. İkinci sual. Şəkildə oxla göstərilmiş bölgələrdə nə müşahidə olunur? Oxlar fikir verin, bax bunlardır. Bunlar nədir? Zərrəciklərin sıx yerləşdiyi. Demək ki, bax bu sıx yerləşdiyi yerlərə deyirlər sıxlaşma. Yox, əgər ox bax bunu göstərsəydi, buna deyərdik seyrəlləşmə. Üçüncü sual. Səs ilə əlaqədar hansı fikir doğrudur? İnsanlar bütün səsləri eşidə bilərlər. Xeyr, axı keçmişdi. İnfrasəslər var idi, ultrasəslər var idi. İnsan qulağı yalnız 16 və 20 min Hz arasında olan səsləri eşidir. Digər səsləri isə eşitmir. 70 desibeldən yuxarı səslər insan sağlamlığı üçün zərərlidir. Doğrudur. Yetkin kişi səsini zil, uşaq səsi isə bəm kimi eşidilir. Xeyr, əksinə yetkin kişinin səsi bəm kimi, uşaq səsi isə zil kimi eşidilir. Bu da yanlışdır. Səsin tezliyin vahidi desibeldir. Xeyr, tezliyin vahidi desibel deyil. Tezliyin vahidi hertzdir. Gürlüğün vahididir desibel. Ona görə yanlış olan budur. Doğrunu soruşurdu, doğru olan B variantını götürdü. Sonra keçək dördüncü suala. Hansı mühitdə səsin sürəti daha çox ola bilər? Yadınıza gəlir, biz bunu keçmişdik sizinlə. Maddənin 3 halını qeyd etmişdik. Və demişdik ki, yazaq tutaq ki, bura qaz halı, maye və bərk halı. Və yadınıza gəlirsə demişdik ki, orada qaz halında zərrəciklər bir-birinə seyrək yerləşir. Maye halında nisbətən yaxın formada, amma bərk halında ümumiyyətlə zərrəciklər sıx formada yerləşmiş olur. Və zərrəciklərin yerləşmə sıxlığından asılı olaraq sürət dəyişirdi. Hansı ki seyrək yerləşirdi, orada sürət az idi. Amma hansı ki sıx yerləşirdi, orada sürət daha böyük idi. Bu baxımdan indi bizə deyir ki, hansında daha çox ola bilər. Fikir verin, yağ maye halındadır. Dəmir bərk halındadır. Su maye halındadır. Hava da qaz halındadır. Biz də dedik ki, bərk halında sürət daha böyükdür. Bu baxımdan da bərk hansındadır? B variantında. Dəmirdə sürət daha böyük olacaq. Və 5-ci sual. Aşağıdakılardan hansı səs lokasiyasından istifadəyə nümunə deyil? Səs lokasiyası. Yarasanın ov itməsi. Yarasa ov edərkən nə edirdi? Səs çıxardırdı. Gedirdi, dəyirdi ovuna. Ovundan qayıdırdı yarasanın qulağına. Və nə edirdi? Bu zaman səs lokasiyası istifadə edirdi. Yəni, nümunə deyil deyir. Bu axı nümunədir. Delfinlər bir-birilə ünsiyyəti. Saxlayaq bunu. Okean dibinin dərinliyinin tapılması. Əlbəttə ki, okeanın dibinə səs göndərilirdi. Həmin dibdən də qayıdırdı gəmiyə. Bunun nəticəsində okean dibinin dərinliyi tapılırdı. Lokasiyaya aiddir. Maşındakı park sensorunun istifadəsi, bunun da şəkli var idi sizin kitablarınızda. Bu da aiddir. Amma fikir verin, delfinlərin bir-biri ilə ünsiyyəti. Tutaq ki, burada bir hansısa bir balıq var. Digər balıq da bax buradadır. Digər delfin buradadır. Nə edirdi bu zaman? Delfin səs göndərirdi digər delfinə. Gözləmirdi ki, geçsin, delfinə dəysin, ondan sonra öz qulağına çatsın. Bu ünsiyyət saxlayır axı. Demək ki, təkcə bir istiqamətli gediş ona kifayət edir. Delfinlərin bir-biri ilə ünsiyyəti lokasiyadan istifadəyə aid deyil.
Sonra növbətisinə baxaq. 6-cı sual. Delfinlərin çıxartdığı səs 2 saniyə sonra geri qayıdırsa, balıqlar ondan neçə metr aralıdadır? Deməli, zamanımız var uşaqlar, 2 saniyə. Havada sürətimiz də yadınıza gəlir, 340 metr bölünsün saniyə idi. Və neçə metr aralıda olduğunu soruşur, S bərabərdir sual işarəsinə. Fikir verin amma burada gedib qayıtma var. Deməli, delfin balıqların nə qədər aralıda olduğunu bilmək üçün əvvəlcə səs siqnalını göndərir, sonra həmin siqnal delfinə çatır. Demək ki, 2S qədər yol gedir. Və bunu tapsaq, S bərabərdir, V vurulsun, T bölünsün 2 düsturundan istifadə edərəm. Bu düsturun istəyirsə çıxarılışını da yazım sizə. Necə oldu çıxarılır? Bax, əvvəlcə gedir bir S, sonra qayıdır digər S qədər. 2S qədər yol gedir, düzdür? 2S bərabərdir. Yolun da düsturu V vurulsun T-dir. İndi bizə 1S soruşur da, yəni 1S getdiyi yol nə qədərdir? S bərabərdir, V vurulsun T bölünsün 2. Yəni 2-yə bölünmə səbəbi budur. İndi məsələni davam etdirək. Burada V-ni yerinə yazacaq uşaqlar 340 vurulsun. Zamanımızın da yerinə 2. Böləcək sonra 2-yə. 2-lər ixtisar getdi. Qaldı yerdə 340 metr. Demək ki, aradakı məsafə 340 imiş. Son 7-ci sual. Yarasalar şikarını ovlamaq üçün səs lokasiyası metodundan istifadə edir. Bəli. Yarasaların çıxartdığı səsin gürlüğü 100 desibeldən çox olsa da insanlar bu səsi eşitmirlər. Sizcə bunun səbəbi nədir? Yəni biz niyə görə yarasaların çıxartdığı səsi eşidə bilmirik? Yarasalarda səs tellərinin olmaması xeyr. Bu səbəb deyil. İnsanların 100 desibeldən yuxarı səsi eşidə bilməmələri. Bəli, bax səbəb budur. Çünki yarasaların çıxartdığı səs ultra səsdir. Ultra səsləri isə insan qulağı eşitmir. Yadınıza gəlir 20.000 Hz-dən yuxarı olan səslər idi. C variantına baxaq. Yarasa səsinin gürlüğü çox aşağı olması xeyr. Yarasanın səsinin tezliyinin çox yüksək olması. Bəli, eyni zamanda bax bu da uyğundur. Həm B variantı uyğundur, həm də D variantı. Yarasa səsinin tezliyinin çox yüksək olması. Həm də D variantı uyğundur. B və D-ni götürə bilərsiniz uşaqlar. Sonra 8-ci sual. Nigar evlərinin balkonundan şəhərə baxanda şimşək çıxdığını gördü. Şimşəyin səsini isə 5 saniyə sonra eşitdi. Şimşək evdən neçə metr aralıda çaxıb? Burada amma diqqət edin uşaqlar. Tutaq ki, bu olsun bizim evimiz. Bu olsun Nigarın həmin şimşəyi gördüyü, daha doğrusu şimşəyin çaxdığı yer. Nigar da bu evdən şimşəyi izləyir. Nigar evlərinin balkondan şəhərə baxanda şimşək çaxdığını gördü. Şimşəyin səsini isə 5 saniyə sonra eşitdi. Yəni, mənim bunu çəkməkdə məqsədim bilirsiniz nədir? Mən sizinlə aydınlaşdırmaq istəyirəm ki, bu zaman lokasiya varmı? Yəni, səs bir də evə qayıdıb, evə çatıb təzədən şimşəyə tərəf getməlidirmi? Burada Nigarın səsi eşitməsi üçün təkcə bir esi tapmağımız kifayətdir. Çünki göy guruldayır və səs həmin istiqamətdə yayılır və Nigar həmin səsi eşitir. Demək ki, artıq ikinci geri qayıtma esi bizə lazım deyil. Yəni, təkcə bu esi tapsaq kifayət edir. S də bərabərdir V vurulsun T düsturundan istifadə edərəm. Səsimizin 340-dır və 5 saniyə deyir. 340-ı da 5-ə vurduğum zaman edəcək 1700 metr. Doğru cavabımız C variantı olur. Yəni, burada artıq 2-yə bölmürük. Səbəbini bir daha açıqlayayım. Çünki səs evə çatıb bir də geri qayıtmır. Təkcə buludların toqquşduğu yerdən evə qədər olan məsafəni götürürsünüz, kifayət edir. Belə uşaqlar, bu şəkildə sizinlə biz ümumiləşdirici tapşırıqların hər birinin izahını vermiş olduq. Bu kimi videoların hazırlanmasını davamlı şəkildə istəyirsinizsə, kanala abunə olmağı və bəyənməyi unutmayın. Eyni zamanda fikir və təkliflərinizi də rəy bölməsində yazaraq mənimlə bölüşə bilərsiniz. Sağ olun uşaqlar. Monitorinq imtahanında hər birinizə bol-bol uğur arzu edirəm.